Sumqayıt şəhər 64 nömrəli Körpələr evi uşaq bağçasının məktəbə hazırlıq qrupunda Sumqayıt mövzusunda ictimai həyat hadisələri ilə tanışlıq məşğələsi keçirilib. Körpələr musiqi sədaları altında zala daxil olublar. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Yaxalıq kartı seçen fidanlar qruplara bölünüblər. Sumqayıtın inkişafından bəhs edən video sarxa baxılıb. Bağça uşaqları dövlət rəmzləri haqqında danışıblar. Mavi əç bizim türk deyimizi bilir. Qırmızı əç bizim azadlığımızı, lasinliyimizi bilir. Yaşıl əç bizim star deyimizi bilir. Dövlət himninin sözlərini Əhməd Cavad musiqisini Hüseyin Hacıbəy yazmışdır. Aferin. Burada çələngi, məhsuldarlıq və sərvət simvolu. Aferin. Vətən haqqında şeirlər söylənilib, uşaqlar onlara verilən sualları layiqincə cavablandırıblar. Mən öz doğma yurdumu dəyişmərəm heç nəyə, millətimin gətdini cimin haqqı var əyəm. Yurda layiq olaq biz, qorunsun torpağımız, dalğalansın göylərdə üç rəngi bayrağımız. Aferin. Sumqayıt haqqında məlumat verib şeirlər söyləyiblər. Mənası süt deməkdir. Ruhu qardaşlıq simvoludur. Mənası qardaşlıq dostluq deməkdir. Sevimli Sumqayıt öz zəhməti ilə gəzir qarış-qarış bütün dünyanı. Duyub vüqarını şanlı bir elin. Deyirəm yarışa be hava gəlir. Dünya şəhərləri eşidin bilin. İdman etdikdən sonra qruplarla iş aparılıb. Fidanlar onlara verilən vaxt müddətində tapşırıqları yerinə yetirib təqdimatlar ediblər. Sonda xor şəklində mahnı oxunub. Məşğələnin sonunda çıxış edən bağçalar üzrə metodist Aynur Şirinova, 64 nömrəli bağçanın müdiri Şəlalə Quliyeva və digərlərə qeyd ediblər ki, bu tip məşğələlərin keçirilməsi uşaqların inkişafında böyük rol oynayır. Elvin Qudratov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.